Bugün Hacıvet rayondayıq. Hacıvet rayonunda şəhidimiz Qara Əmrah oğlunun il dönümüdür. 28.09.2025-ci ildir. Qara qardaşımızın evinə, ananın yanına gəlmişik. Bugün qarantin salında bütün şəhidlərimiz Allah rəhmət etsin deyir. Nurhan şad olsun. Bu gün ana özünə bir boş bilib, sən huzura gəlib, sənin yanında olmaq mənim üçün böyük bir qürurdur. Qara kimi qardaşlarımızın timsalında bugün sizin kimi anaların yanındayıq. Allah bütün şəhidlərimizə rəhmət etsin, şad olsun deyirəm. Allah sizlərə dəyməsin. Bugün Qara qardaşımızın ruhu şaddır ki, sizin kimi gözəl anası var, sizin kimi gözəl ailəsi var. Bu gündən mənim üçün nə xoş ki, elə şəhidlərimizin analarına, evlərinə gəlib, huzurlarına olmaq mənim üçün böyük bir qürur, fəxridir. Bu gündən özümə bir boş bildim. Bugün bir qürurla sən kimi ananın yanına gəlmək mənim üçün bir şeydir. Allah Qaraya rəhmət etsin deyirəm, şad olsun. Qaranın timsalları bütün şəhidlərimizə Allah rəhmət eləsin. Allah yerdən beş eləsin deyirəm. Anaların sözü bana değerler. Ana özündən bilsə də